Videom nəsə arada kəsildi. Bilmirəm nədən. Bax, belə güllərim, kana güllərimi sizə göstərdim. Birazdan indi gedim. O tərəfdəki, həyətdəki gülləri sizə göstərəcəm. Hə, burada mimoza güllərim var. Sarı. Bugün nəsə sarı güllər çoxdur. Sarı mimoza. Yeni başlayıblar açmağa. Sonra qızıl güllər olacaq biraz da. Bu mənim sarmaşıq növümdür. Xoşum gəlir bu güllər. Acem borusudur. Mələk borusu. Burada mənim xartutum var. Onu danışmışdım tarixini bir dəfə. 8 Mart'ta bir gün səhər tezdən durduq. Yoldaşıma dedim ki, dur gedirik. Yoldaşıma dedim, dur gedirik məndən hədiyyə almağa. Dedi, nə istəyirsən? Dedim, özüm deyəcəm. Dur gedək, mən deyəcəm. Getdik, dedim, gedirik. Novxanı yolunda belə bitkilər satırlar, ağaçlar satırlar. Oradan mən belə bir xartut aldırdım, gətirdim. Hələ ki, hamı istifadə edirik öz ad gününün hədiyyəsindən. Hə, burada Cambo sortudur, Gürcüstanın. Moruqdur. Demək, bu barmaq boyda olur. Çox böyük bir sortdur. Böyük bu boyda olur yetişəndə. Gürcüstanın Cambo sortudur. Nə qədər gətiribdir. Hələ ki balacadır. Cambo sortudur. Nə qədər gətirir. Tikanı yoxdur, bu tikansız bir moruq növüdür. Sonra bu ərquvandır. Ağac. Agavadır. Növdür. Benjamin renkdə alabula. Çox qəşəng bir növdür. Çox xoşum gəlir bu bitkidən. Aha, ilişdim. Keçi saqqalı deyilən bir bitkidir orada. Jasmin növü var. Bax, həyətimdə 300-dən çox gül növüm var. Ən çox sevdiyim, ən gözəl ətri bu jasmindir. Çox qəşəng ətri var, çox gözəl. Ağ rəngdə açır. Bir gündən sonra sarı rəngdə olur. Buna şərbət də hazırlamaq olur. Bunun da bir neçə növü var. Ümumiyyətlə, jasminin 300-dən çox növü var. Sizə nə göstərdim burada. Demək, hə, bunları açmışdı orada, onları göstərdim. Sonra bunlar mənim yaşıl bitkilərimdir. Qaraların ağzına belə dekorativ kimi yetəcəkmişəm. Mənim yolkalarımdır. Yolka ağaçlarımdır. Bunların hamısını mən çiğdən özüm əkmişəm. Toxumundan səpmişəm. Sonra burada bir gülüm var. Bu da yaşıl rəngdədir. Çox qəşəng bir növdür. Yükəli bir dekorativ bir 2 metr bir boyu olur. Demək, mən burada nə göstərəcəkdim sizə? Mən sizə dikanlı bir bitki göstərmək istəyirəm. Görüntüsülər qalıb bu. Bunun meyvəsindən hamı gəlib istifadə edir. Bu bitki çiçək açan vaxtında elə vaxtı keçib, artıq meyvədədir. Görürsün nə qədər gözəl çiçəyi var. Sarı və qırmızı. O qədər gözəl rəngdir ki, o qədər gözəldir. Meyvəsi də qəşəng bir meyvəsi olur.
Şekerin dərmanıdır. Hamı gəlib götürüb istifadə edir meyvələrindən. Meyvələri də bax burada olur. Əslində belə baxanda dükansız görsənir. Bu meyvələrin üzərində də duzlu dükandan ibarətdir. Əl vuranda çiçəyin gözəlliyinə bax. Hələ ki bu qədər. Burada mənim gözəl qızıl gül növlərim var. Üstündə çiçəkləri yoxdur. Yolka ağaçlarımı görsədim sizə, özüm əkmişəm. Bu şam ağaçlarından, meyvələrindən, bax oradakı yaşıl meyvələrdən yığıb bəhməz hazırlayıram çox vaxtı. Bax bu yasəməndir, ətirli yasəməndir. Bu da çeşmə mənəkşəsi deyirlər, bənövşəsi, gömgöy rəngdə gül açır. Hələ ki gül açmayıbdır, birazdan sonra. Avizə gülü də deyirlər, lüstur kimi yumru bir gül olur. Mən sizə burada bir başqa gül göstərdim. Bir ağacım var mənim burada. Mən lavorist ağacım var. Lavorist ağacıdır. Sadəcə bir budaq idi, alıb əkəndə. Burada bu keçi boynuzudur. Böyürlərdən çıxdı yanlarından. Bir neçə yer əkmişəm. Ondan sonra yenə çəkərəm. Bu qədər. Sağ olun, salamat qalın. Güllər, çiçəklərlə qalın. Özünüzə yaxşı baxın. Əziz xanımlar, güllü çiçəkli olun, daima var olun. Hələ ki kanna çiçəkləri dövranıdır. Qızıl güllər hələ ki yoxdur. Bu qədərdir. Belədir. Baxın nə qədər gözəldilər. Bu da yoldur. Nağıl yolumdur. Uşaqlarıma, nəvələrimə yol düzəltmişəm burada. Nağıl yolu deyirlər сказочный. Babulya deyir, очень красивая deyir. Как сказка deyir. Hamısı çox xoşları gəlir nəvələrimin. O günün oğlan nəvəmin ad günü idi. Deyirəm oğlum, nə alım sənin? Su xoşur. Deyir ki, babulya deyir. Mənə çivitok al gələ. Uşaqları da sevdirmək lazımdır. Torpağı sevdirmək lazımdır. Bu zəhmət çəksinlər, zəhmətlərinin bəhrəsini görsünlər. Görürsünüz, bax bu gülə əkirik, su veririk. Bizə gül açıb təşəkkürünü bildirir. Bax bizə təşəkkürünü belə bildirir. Görürsünüz nə qədər gözəldir. Bax bizə təşəkkürünü bildirir, bizi sevindirir. İnsanlar var, sağ ol, min dənə yaxşılıq eləyirsən, sağ ol da demirlər. Olsun canları, sağ olsun. Allah hamının canını sağ eləsin. Güllərlə, çiçəklərlə başınızı qatırsınız, yaşayırsınız. Heç kimlə işiniz olmur, heç kimlə. Yəni bir dənə əkirsiniz, 10 dənə çıxır. Hədiyyə eləyirsiniz. Mən gülle hədiyyə eləyirəm. Xanımlar çox bəyənirlər. Məni tanıyan hamı bilir ki, gül xəstəliyim var. Bu xəstəliyi hamıya da bulaşdırıram. Bu Hüsnü Yusufdur. Bu Yapon şəmsiyəsidir. Yapon zontuku deyirlər, belə zontuku belə güldür. Suyu xoşlayır. Yəni çoxdur, burada növlər çoxdur. Yəni hamısını bir gündə mən çəkə bilmirəm. Hamısı eyni vaxtda açmırlar. Hə, burada bizim şokolad gülüm var. Külək imkan vermir. Burada bizim şokolad gülümüzdür. Göy rəngdə gül açır. Eynən şokolad ətri olur. Çox qəşəng güldür. Burada mənim ətirli jasminim, sarmaşıqlığım var. Çox gözəl ətri var. Üstündə yoxdur hələ ki. Bundan da istifadə edirik. Çayı istifadə edirik. Çay içirik. Sinirləri sakitləşdirir. Çox gül. Burada bir dənə. Sonra burada məndə burada güllər çoxdur.
Bu qalsın başqa videoya. İnşallah başqa videolarda görüşərik. Bugün istədim videomuzu belə yekunlaşdıraq. Ən çox azam gülünü istəyirdim. Azam gülü indi açmır. Bir də burada güllərim. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Çoxlu güllər əkin, özünüzü sevindirin. Xoşbəxt olun. Yəni torpaqla işləmək insanı xoşbəxt edir. Vallahi billahi. Mən çox xoşlayıram torpaqla işləməyi. Əllərim laksız ola bilər. Yəni kim istəyir, hərə öz xoş istədiyi kimi yaşaya bilir. Yəni ürəyim rahat olsun. Çevrəmdə gələn insanlar çox xoşlayır buranı, çox sevir. Hamısı əmək tələb eləyir. Hamı güllə, çiçəklə istəyirəm ki, güllü çiçək olasınız. Güllərlə, çiçəklərlə qalın. Bax belə gözəl günlər arzu edirəm sizin hamınıza. Sağ olun, var olun. Təşəkkürlər.